Burdan mən öz evimizə tərəf düşürəm. Burdan Gündüz əmiyə salamlarımı çatdırıram. Gündüz əmi nə tərsən vəziyyətsən. Salam olsunsa bütün şəhərli cəmatına. Qonaqlarımız var. Həyətimiz bu da, məhləmiz, nar bağımız, qapı, evə giriş. Bu da nar bağı. Çınar ağacıdır. Orada qoz ağacı var. Burada bir dənə qoz ağacı var. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.